hörmətli müəllimlər, şagirdlər və qonaqlar, bugün birincilərimizin not bayramıdır. Onları bayram münasibəti ilə təbrik etdik. İndi isə sözü Portofiano Şorasının müdürü Murad Əzadi Kemalə müəllimə verdik. Xoş gördük, hörmətli qonaqlar, müəllimlər və şagirdlər. Gözəl gündə bizlə bir yerdə olmağınızla məmnunuq. Çox sağ olun ki, qiymətli vaxtınızı sərf edib gəlmişsiniz bizlə bir yerdəsiniz. Əvvəla uşaqları, keçmişdə olsa 1 iyun uşaqların beynəlxalq müdafiəsi günü münasibətini təbrik edirik. Bizim tədbirimiz ayın 1-ni təsadüf eləməli idi, müəyyən səbəblərdən biraz gecikdik. Bugün onların not bayramını qeyd edirik, keçiririk. Uşaqlarımıza gələcəkdə təhsillərdə uğurlar, sağlamlıq, musiqiyə həvəslə yanaşmalı, dəyərindən biliklərə yiyələnməyə arzulayıram, böyük səhnələr arzulayıram. Ümid edirəm ki, gələcəkdə fəxr elədiyimiz, gururla adlarını çəkəcəyimiz tələbələr olacaqlar. Çox sağ olun, təbrik edirəm. İndi isə çıxış edir birincilərdən ibarət xor kollektivi. Xormist Musayeva ilə. Bizi üretsen
müəllim Dadaşova Arzu, müşahidə edir Həbibova Kəmil. Mahmudovun azlı, müəlliməsi Murad Rəzadə Kəmalə.
buradan onu kesiyorum. Şöbəsinin müəlliməsi Məmmədova Nuranə müəllimənin öz bəstələri mahnıyla çıxış edir. Müşahid edir Abdullayevu İlviyə. Thank you.
olsun. Qoşan səsimizi hamı eşitsin. Uşaqlar eşidib bu şan musiqini təhsil almaq üçün buraya gəlsin. Bizim əlifbamızda cəmi 7 not var. Hər birinin öz səsi do, re, mi, fa, sol, ya, si. Bunları yadda saxlayıb öyrənməyə tələsin. İndi isə gəlin notların söhbətinə qulaq asar. Skripka çalıyam. İncə, zərif bir figuram. Mənim başqa adım da var. Sol açarı adlanıram. Skripka üçün notlar məhz bu açarda yazılır. Ona görə də infantlar məni lap yaxşı tanıyır. Don notuyam musiqinin, mən birinci ilk notuyam. Məndən sonra gələnlərdən hamısından güclüsüyəm. İkinci yanda en atıyam, en maraqlı səs donuyam, mənim də yurt çıxır səsim, çünki də o ilə qonşuyam. Nə olsun ki, üçüncüyəm, notlar içində inciyəm, fa-dan əvvəl, re-dən sonra, gələn həzr mi səsiyəm. Mən isə məşhur fa notuyam, nə əvvəl, nə də sonrayam, gözəl bir səsə malikəm, çünki daim ortadayam. Artıq da bir kasan daşır, tərifini sərt daşır. Mən sevimli soyna duyam, tərif tək mənə yaraşar. Ay notlar, insafa gəlin, biraz da məni dinləyin. Liyanutiyam inci tək mənə çox yaraşır tərif. Mən zil səsli si notuyam, nəvdə, nə ortadayam. Notların düzdüşünə son nöqtəyi mən qoyuram. Danışdılar, vuruşdular, nəhayət yoruldular. Bildilər ki, musiqidə hər birinin öz yeri var. Xudavərdiyə Cavid, Anişanov bəylər, müəllimi Məltəmov Elvin, konsermester Həbibova Könül. Thank you.
Mövsümzadə Əsnad, müəlliməsi İskəndərova Günəy. Camalova Leyla, müəlliməsi Süleymanova Şəhrani. Sultanova Dəniz müəlliməsi Məmmədova Yan. Müəlliməsi Murad Əliyeva Şəfaqə.
Məhəmmədzadə Kilay, müəllimə Əzimov Samir, müşahidə edir Həbibovu Kəmil. Səlimzadə Nübar müəlliməsi Atakişiyeva Güldanə. Və 5-ci sinif şagirdi Əliyeva Bəyim müəlliməsi Həbibova Könül.
Musazadə Leyla müəlliməsi Muradova Könül. Müəllimi Musayev Mircəli, konsermester Həbibova Könül, Nağarada Rəşid. Allahzadə Casmin müəlliməsi Muradova Könül.
Əsgərov Yusif, müəllimi Səfərov Azər. Məhmədova Nuranə müəllimənin şagirdləri üçün bəstələdiyi şeirlərə qulaq asın. Musiqinin əsası olacaqdır. 7 səs, do, re, mi, fa, sol, la, si ardıcıl deyiləcəkdir. Kaman açarıyam mən, önəmlidir vəzifə. Notların adlarını yerini deyirəm mən. Səsləri ayıraraq iki hissə edirəm. Qeyri-sabit səslərə, sabit səslər deyirəm. Səsləri artıranda diyez olur vəzifəm. Əksitmək lazım gəlsə, bemola çevriləcəm. Diyez də bemolu, mən sliblər edirəm. Adımı soruşanda, bekaram mən deyirəm. Üç səslər içində əsaslardan biriyəm. 1, 3, 5 sabit səsdən qurulan 3 səsliyəm. Nə yaxşı ki, musiqi məktəbinə gəlmişik. Burada biz bir çox elmə biliyə yələnmişik. Həmzəliyeva Zəhra müəlliməsi Əkbərova Əhdiyə. Fərzəliyeva Nərminə. Qızlar, bir tələcə gedin. Thank you.
Cəfərova Nuray, müəlliməsi Xıdırova Natıva. Müəllimə Babaya Fərrol, konsilmester Quliyeva Sevinç. Məhəmmədli Hamidova Aydan. Müəllimi Osmanlı Bəbin müşahid edir Vadi Hava Gülcəlinə.
şagirdlərinizin şeirlərinə qulaq asarsınız. Musiqiyə gedirik, gözəl piyanistlərik, burada bir çox elinə biliyə yerlənirik. Musiqi alətləri bir-birindən incədir, ifa edin o zaman, hər kəsin zövqüncədir. Nəzəriyyə dərsinə biz sevərək gedirik, çünki burada notları dərindən öyrənirik. Səsləri yüksəldərək üç hissəyə bölürük, bu sualın cavabı rəqistir dedik. Qammaları oxuyub, minor mejor deyirik, minor gəngironda mejora şən deyirik. Musiqi məktəbində biz hər şeyi öyrənirik, Üzeyrin müsqünün bütün bəstəkarların dəyərini bilirik. Zeynalı Şəmistan, müəllimə Ağabalayev İsmail, müşayiət edir Həmidova aid. Məsə Həsən Ağa Sevinç. Əkbərova Ayten.
Gülzadə Mehin, müəlliməsi Quliyevə Sevda. Uşaqların bağlı.